Yazdığım şeiri Doktor İsmail'a rəvayət edirəm. Yaşadım həyatı hüccətli yolda. Atdılar daşları, səpdilər dikan, dumanlı gözündə bulanıq türban. Dostların varlığı etdilər üsyan. Sattılar mənliyi dostluğa rağmen, dar gündə tanıdım dostu, düşməni. Keçəcək yolların görəcək duman, var günün varlığı edərəm üsyan. Nəfəsimi Allah'tan alaram, gücümü evladlara arxalanıb, hər duada anam bizi yad edir, nəfəsinlə balalara sarılıb.